İreli, dayanmadan, var gücümüzle adımlayırıq. Qələbələr sıralandıqca arzular da böyüyür. Arzular böyüdükcə qalibiyyət ruhumuz yüksəlir. Avropanın ən nüfuzlu klub turnirində növbəti maniyə. Qarabağ bu dəfə Macaristan çempionu Ferencvarosla üz-üzə. Tofiq Bəhramov adına Respublika stadionunda qələbə sevincini birgə yaşayaq. UEFA Çempionlar Ligasında 3-cü təsifat mərhələsinin ilk oyunu. Qarabağ Ferencvaros maçı. Bugün saat 20'de CBC Sport'un canlı efirində.